Hazırda olduğumuz ünvan paytaxtın Rıza Quliyev küçəsidir. Əməkdar artist Bəhram Bağırzadə özünün rəsmi Facebook hesabında bu binanın qarşısından keçən qaz xəttinin tarixi binanın görünüşünə xələl gətirəcəyi ilə bağlı paylaşım etmişdi və bu paylaşım Azərqa İstehsalat Birliyi tərəfindən dərhal araşdırılmağa başladı və həqiqətən də binanın qarşısından keçən qaz xəttinin yerinin dəyişdirilməsi ilə bağlı qərar qəbul olundu və artıq gördüyünüz kimi əməkdaşlarımız ərazidə işləyirlər. Qısa bir müddət ərzində işlər yekunlaşacaq. Bir daha qeyd edək ki, Azərqa İstehsalat Birliyi vətəndaşlar tərəfindən daxil olan bütün müraciətlərə həssaslıqla yanaşır və onların təmin edilməsi istiqamətində mühim addımlar atır. Bu bina 3 mərtəbəli yaşayış binasıdır, tarixi memarlıq abidəsidir. Binanın qarşısından keçən 108 mm-lik qaz xətti bunun görkəmini xələl gətirdi. Qapının qarşısından keçən qaz xəttini qapı keçidi düzəldərək yeni boru ilə əvəz etmişdi. İşin görülməsi üçün 10 metr yeni 76 mm-lik borudan və yeni bir ədəd sitmədən istifadə olmuşdu. Açığı mən sizə deyim ki, Facebook səhifəmdə bu şəkilləri mən yerləşdirəndə mən heç təsəvvür də eləmirdim ki, ruslar demişkən spolu abarota bu məsələ həll olacaq. Üstündən heç 3 və 4 gün keçmədi, artıq müəyyən o təşkilat gəlib həmən borunu dəyişdilər və estetik tərəfdən çox gözəlləşdirdilər. Bugünkü indi o tələblərə görə başqa cür alınmır, çünki tarixi abidədir. Və bu günləri mən Bakı şəhərinin sakini kimi, bir Azərbaycan Respublikasının vətəndaşı kimi, bir Allahın bəndəsi kimi, öz məmləkətimi, şəhərimi sevən insan kimi sizin rəhbərliyə bu işdə kimin əməyi olub çox sağ ol deyirəm. Bəhram Bağırzadə. Sağ olun, Allah hamımızdan razı olsun.